Herkesten xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Prezident İlham Əliyev Elmar Əməmədiyarovun Azərbaycan Respublikasının Xarici İşlər Naziri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Elmar Məhərrəm oğlu Məmmədiyarov Azərbaycan Respublikasının Xarici İşlər Naziri vəzifəsindən azad edilib. Ceyhun Bayramov Təhsil Naziri vəzifəsindən azad olunaraq Xarici İşlər Naziri təyin edilib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb.